Lənkəran rayonunda son günlərdə ikinci müəllim vəfat edib. Belə ki, Buladi kənd 2 nömrəli tam orta məktəbin müəllimi dünyasını dəyişib. Məktəbin tarix müəllimi Günel Cavadova ağır xəstəlikdən vəfat edib. Bir neçə gün əvvəl isə Səfərov adına Kərgəlan kənd orta məktəbinin coğrafiya müəllimi Hüriyyə Əzimova da xəstəlikdən dünyasını tərk etmişdi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədova ağır itki üz verib. Salih Məmmədovun qardaşı Kamil Məmmədov vəfat edib. Allah rəhmət eləsin.